Bakı Beynəlxalq Avtovağzal kompleksi də daxil olmaqla ölkənin 56 avtovağzal və avtostansiya kompleksi bayramla əlaqədar gücləndirilmiş iş rejiminə keçib. Ətraflı məlumatı Bakı Beynəlxalq Avtovağzal kompleksində olan əməkdaşımız Toğrul Quluzadə çatdıracaq. Salam Toğrul, buyur, söz səndədir. Salam, sizi tamaşaçıları salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi artıq bayram və qeyri işlərinə əlaqədar sərnişinlərin sıxlığı hələ də davam etməkdədir. Dünən elə biz yenidən avtovağzal kompleksindən canlı yayıma qoşulmuşduq və bildirmişdik ki, artıq bayramdan 2 gün keçməyinə baxmayaraq sərnişinlərin sıxlığı davam etməkdədir və Bakı Beynəlxalq Avtovağzal kompleksi də bu istiqamətdə gücləndirilmiş iş rejimində fəaliyyət göstərir və zəhmət olmasa bağır göstərərdi. Yəni insanların axını hələ də davam etməkdədir. Və dünən biz rəsmi tərəfdən nə qədər sərnişin daşındığı haqqında məlumat əldə etmişdik kasada da həmçinin qiymətlərlə bağlı. Və bugün istəyirik ki, həm sürücüdən, yəni bu qeyri-iş günündə çalışan sürücüdən və sərnişinlərin də fikrini öyrənək. Zəhmət olmasa bağırıq, qalxaq yuxarım. Salam, salam, xoş gördük. Zəhmət olmasa gəlin. Hansı istiqamətə gedirik? Mingəçevir istiqamətinə. Artıq qeyri-iş günüdür, amma siz çalışan nümayəndələrdənsiniz. Necə işlər keçirirsiniz? Çox gözəl, çox rahat. Cəmata qulluq eləmək, əhalimiz vaxtı-vaxtında sağ-salamat mənzil başına çatmaqdan qürur duyuruq. Onun üçün bütün maşınımızın təhlükəli sistemlərdən, hamısı müayinədən keçirilik, həkimlərdən keçmişik, tam texnika baxışına keçmişik və saz vəziyyətdə mənzil başına bayram günündə sərnişinlərimizi çatmağa böyük qürur hiss duyuruq. Bugün artıq üçüncü gündür, nə qədər reis eləmişsiniz siz? Üçü dördüncü reis. Artıq dördüncü. Yorulmamısınız? Yox, niyə? Zövq alıq bu işlərdə. Sərnişinlərin fikri necə olur sizə? Gözəl, gözəl. Hamısı cəmatımızda bir-birimizi başa düşürük. Bizim də borcumuz onları mənzil başına saxlama çatdırmaq. Təşəkkür edirik. Sizə yaxşı yol bayramınıza mübarək. Sərnişinlərin fikrini öyrənək. Salam, xoş gördük xanım. Mingəçevirə gedirsiniz? Bəli, Mingəçevirə gedirəm. Qohum evinə gedirəm. Bayramlaşmağa gedirəm. Bileti necə əldə elədiniz? Yerində onlayn şəkildə? Rahat. Yəni bu gün əldə elədiniz yoxsa? Bu gün. Yəni tam rahat şəkildə əldə elədiniz? Rahat şəkildə aldım. Bəli. Sizə də yaxşı yol, çox sağ olun. Başqa şəxslərin ötürü. Salam əleyküm. Siz də Mingəçevirə gedirsiniz? Mən də Mingəçevirə gedirəm. Bütün azərbaycanlıların Qurban bayramı, Ramazan bayramı təbrik edirəm. Onlara xoşbəxtlik, səadət arzulayıram. Həm də gedirəm qohumlarımla bayramlaşam, onların da bayramını elə yerində Mingəçevirə təbrik edirəm. Sizdən bir şey soruşum. Yəni ötən günlərə, yəqin Mingəçevirə siz dəfələrlə getmisiniz. Qiymət fərqi var, yəni bu gün bayram günü? Xeyr, qiymət fərqi yoxdur. Yəni olduğu kimidir? Bəli, kassada çox rahatdır, gözəldir. Elə bilet həmiş olduğu qiymətə öz növbəsi çox rahat şəkildə satılır. Çox razıyıq. Sizin də bayramınızı təbrik edirik belə. Yəni artıq sərnişinlər də tam hazırdır, sürücü də yerindədir. Qeyd edim ki, yəni bu 3 gün ərzində 795 reys olub və 50 istiqamətdə və bunun da hesabında 25 mindən çox sərnişin paytaxtdan bölgələrə daşınıb. Yəni biz sərnişinlərə, sürücülərə yaxşı yol deyirik. Bizim də buradan çatdıracaqlarımız bu qədər. Söz yenidən sizdədir. Çox sağ ol Toğrul, ətraflı məlumat üçün.